Bakı Dövlət Universitetində Milli Məclisin Yeni Azərbaycan Partiyasının və Təhsil Ocağının birgə təşkilatçılığı ilə görkəmli dövlət xadimi, tanınmış ictimai-siyasi xadim və alim, əməkdar hüquqşünas. Hüquq elmləri doktoru professor Murtuz Ələsgərovun andan olmasının 90 illik yubileyi münasibəti ilə beynəlxalq elmi konferans keçirilib. Tədbirdə xarici ölkələrdən gələn nüfuzlu qonaqlar da iştirak ediblər. Azərbaycanda hüquq elminin müasir inkişaf istiqamətləri və tendensiyaları mövzusunda keçirilən konfransın iştirakçıları əvvəlcə Fəxri Xiyabanda görkəmli dövlət xadimi Murtuz Ələsgərovun məzarını ziyarət etdilər. Beynəlxalq konfransdan əvvəl Bakı Dövlət Universitetinin hüquq fakültəsində Murtuz Ələsgərovun uzun illər rəhbərliyi etdiyi Konstitusiya Hüquq Kafedrasının qarşısında barelyefin açılışı oldu. Murtuz Ələsgərovun xidmətləri dövlətimiz tərəfindən yüksək qiymətləndirilib. Ulu Öndər Heydər Əliyevin fərmanı ilə o İstiqlal ordeninə layiq görülüb, Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Prezidentinin fəxri diplomu ilə təltif edilib. Elmi konfransda professor Murtuz Ələsgərovun xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Bugünün Ali Təhsil Ocağının elmi ictimai həyatında əlamətlər hadisə olduğunu deyən Bakı Dövlət Universitetinin rektoru akademik Əbəl Məhərrəmov görkəmli professorun hüquq elmi sahəsindəki əvəz olunmaz xidmətlərindən danışdı. Diqqətə çatdırdı ki, konfransda 105-dən artıq bölmə üzrə məqalələr dinləniləcək. Qeyd etdi ki, Murtuz Ələsgərov 29 yaşında Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq Kafedrasını yaradıb. 1993-1996-cı illərdə Bakı Dövlət Universitetinin rektoru olan Murtuz Ələsgərov universitetin fəaliyyətinin təkmilləşdirilməsi sayəsində mühüm islahatlar həyata keçirib. Sonra çıxış edən Milli Məclisin sədri Oqtay Əsədov bildirdi ki, bütün həyat və fəaliyyətini hüquq elminin inkişafına, gənc nəslin təlim-tərbiyəsinə, müstəqil dövlətimizin qurulmasına, möhkəmlənməsinə və inkişafına həsr edən bu böyük insan Azərbaycanın elmi və ictimai-siyasi tarixində silinməz izlər qoyub. Oqtay Əsədov vurğuladı ki, Azərbaycanda beynəlxalq hüquq nəzəriyyəsini və məktəbinin yaradıcılarından biri olan Murtuz Ələsgərov beynəlxalq hüquq sahəsində doktorluq dissertasiyası müdafiə edərək professor elmi adına layiq görülən ilk azərbaycanlı idi. 200-dən artıq elmi əsərə müəllif olan Murtuz Ələsgərov ömrünün 40 ildən artıq bir dövrünü pedaqoji fəaliyyətə həsr edib. 1996-cı ildən isə parlament sədri kimi Milli Məclisin fəaliyyətinin daha da inkişaf etməsində tarixi işlər görüb. Onun parlamentə rəhbərlik etdiyi 9 il ölkəmizdə qanunvericilik fəaliyyətinin ən gərgin və eyni zamanda da məhsuldar dövrlərindən birini təşkil edib. Milli Məclisin 2-ci və 3-cü çağırışları dövründə parlamentdə 2000-ə yaxın qanunvericilik aktı qəbul olunub. Milli Məclisin beynəlxalq əlaqələri inkişaf etdirilib. Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədri müavini, icra katibi Əli Əhmədov da görkəmli dövlət xadimi Murtuz Ələsgərovun böyük və şərəfli ömür yolu keçdiyini qeyd etdi. Onun Azərbaycan xalqının görkəmli ziyalılarının parlaq nümunəsi olduğunu bildirdi. O, Murtuz Ələsgərovun Ulu Öndər Heydər Əliyevin yaxın silahdaşlarından biri olduğunu vurğuladı. Dedi ki, Murtuz Ələsgərov Yeni Azərbaycan Partiyası yaranan gündən onun sədri müavini olub. Qonaqlar adından çıxış edən Rusiya Federasiyasının əməkdar hüquqşünası professor Revol Valeyev beynəlxalq konfransda Kazan Universitetini təmsil etdiyini vurğuladı və görkəmli ictimai-siyasi xadim Murtuz Ələsgərovun 90 illik yubileyi münasibəti ilə keçirilən tədbirin əhəmiyyətindən danışdı. Onun beynəlxalq hüquq sahəsində tanınmış bir mütəxəssis olduğunu deyən Rusiyanın əməkdar hüquqşünası Murtuz Ələsgərovla görüşlərini xatırladı. Bildirdi ki, görkəmli dövlət xadiminin elmi işləri Azərbaycan dili ilə yanaşı rus dilində də bu sahənin mütəxəssisləri üçün mühüm əhəmiyyət kəsb edir. Moskva Dövlət Universitetinin alimləri adından çıxış edən bu ali təhsil ocağının prorektoru professor Igor Katlaboski dedi ki, Murtuz Ələsgərov Bakı Dövlət Universitetinə çətin dövrdə rəhbərlik edərək onun müasir inkişaf mərhələsinə çıxarmağa müvəffəq olub. O, həmçinin vurğuladı ki, tanınmış ictimai-siyasi xadim Rusiyanın ən yüksək mükafatlarından biri olan Dostluq ordeni ilə təltif edilib. Ukrayna Elmlər Akademiyasının həqiqi üzvü professor Leonid Timchenko isə Murtuz Ələsgərovu 1988-ci ildən qiyabi tanıdığını bildirdi. Murtuz Ələsgərov Ukraynalı alimin yaddaşında təvəzzükəl bir insan kimi qalıb. Sonra Murtuz Ələsgərovun yaxın dostu, Gürcüstanın Elmlər Akademiyasının həqiqi üzvü, akademik Livon Aleksidzenin ürək sözləri video vasitəsilə tədbir iştirakçılarına çatdırıldı. Murtuz Ələsgərovun nurlu xatirəsinin qəlblərdə daim yaşayacağını deyən Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Ələsanov, onun Azərbaycan hüquq elmini təmsil edən görkəmli hüquqşünas, pedaqoq və siyasi icmalçı kimi fəaliyyətinin zənginliyindən danışdı. Qeyd etdi ki, görkəmli dövlət xadiminin Azərbaycanın ağır günlərində televiziya və mətbuat vasitəsilə çıxışları yaddaşlardadır. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev isə görkəmli dövlət xadiminin fəaliyyətini ictimai-siyasi xadim, böyük hüquqşünas, ziyalı insan və elm adamı kimi xarakterizə etdi. Fərhad Abdullayev Murtuz Ələsgərovun elmi pedaqoji fəaliyyəti ilə yanaşı hüquq sahəsindəki uğurlarından da danışdı. Onun televiziyada beynəlxalq hadisələri yüksək səviyyədə şərh etmək qabiliyyətinə toxundu. Tələbələr adından çıxış edən Murtuz Ələsgərov adına təqaüdçü hüquq fakültəsinin 4-cü kurs tələbəsi Əkbər Əliyev görkəmli alimin əsasını qoyduğu ənənələrin bu gün də davam etdiyini vurğuladı. Tural Məmmədov, Vüqar Həsənov, Elxan Axundov xəbərlər.